Mahvolur bu yolda milyonlar. Heç nə üçün hələ geç deyil. Həmişə çıxış üçün bir yol var. Dostların gözümün önündə bir-bir ölüb gedirlər. Qurtara bilərim anki ən azı həyatı bu rap. Kosmos açmaq daha rahatdır, rezerv edirlər. Şəhərin kassalarında 10 manata VIP bilet. Oyan dostum, həyatın yarada bitmədən. 25 yaşında beyin quruyur, çürüyür bədən. Sənin gəlir üstündən ət rəvəzinə dərman qanıyır. 15 yaşlı uşaq indi kitabdan çox dərman tanıyır. Necə yaxşı hatələrdən söküb dağıldılar səni. Xəyalını qurmadığın yüksəkliyə qaldırar səni. Və bir gün qanadlarını tanrı qırıb tullayan zaman da görüm kim olacaq yıxıldıqda qaldıran səni. Lusun et oynuyor o həyatıyla risk edəndə. Ağrı hissedən deyil ama valideynləri hissedəndə. Heç vaxt qaraltıb da öz həyatımı qaraltmadım. Sənə pis göstərən şey de güzgü deyil şişedəndə. Damarını iğneliyib bir güt üstü dartdığın zaman. Dünyadan uzaqlaşıb görmürsən qərib alını. Və bir de geriye dönüb dünyana baktığın zaman. Görürsən ailən dağılıb uşağın əlindən alınıb. Yıxılara gittin bu yolda. Məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ geç deyil. Həmişə çıxış üçün bir yol var. Yıxılara gittin bu yolda. Məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ geç deyil. Həmişə çıxış üçün doz bir yol var. Yıxılara gittin bu yolda. Məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ geç deyil. Həmişə çıxış üçün bir yol var. Düşünürəm ki sonum olar mı dəryanın kimi. Bu tamam başqa tüstüdür. Bu deyil qəlyanın kimi. Bu elə bir əvəzdir ki bil. Məni ona tələsdirir. Ağrım sümüyümə dək. Bunu bədəndə hər yanım bilir. Görəsən səbəbi nə idi? Narko dünya mahnısıydın ağılbazın. Məni də məhfiliyin. Tez arxamda qoyumu qazın. Maqazin xəbərlər. Adımı ifşa. Mənə də bir oyun qurum. Bax elə bir oyun yazın. Bilərək səhv eləyim. Baxanda yaxşı görürdüm. Bu zibil daha kimləri məhv eləyib. Deyinim hər bir gəncə. Elə bir səhv eləyin ki bacarıb sonunda siz öz özünüzü əhv eləyin. Dənizdə boğularkən iradəm gücə eləməz. Hər dalğada məhv elədim mən nə qədər gücə eylələr. Ona bağlanıb qərq oluram. Deyəsən dəli oluram. Mən dəli oluram. Yıxılara getdin bu yolda. Məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ geç deyil. Həmişə çıxış üçün bir yol var. Yıxılara getdin bu